söhbət edir. Qəbələdə olarkən, möhtərəm prezidentimiz Qəbələdə olan arkeoloji tədqiqatları ziyaret edərək orada yeni muzey tərkib olunub arkeoloji muzey onun açısı özə atardı. Ona görə mən burada da yenə də deyirəm, vaxtınızı almayın. Bütün bunlara görə biz təşəkkürümüzü bildirməliyik. Bizim hörmətli, çox hörmətli prezidentimiz Akif müəllimə, hörmətli İslam müəllimə, ümumiyyətlə bütün hamımıza burada mən can sağlığı deyirəm, uğurlar arzulayıram işlərinizdə. Böyük-böyük belə nədir fəaliyyətinizdə uğurlar. Hamımıza can sağlığı. Sağ olun. Sağ olun. Mərman əsasələrinə bir qızə sözü var. Öz gözəliyi, onun eşkiyyəm fəalat edir. Amma qadın həm də alimdirsə, profesordursa və bir böyük xəlifə rehbərliyirsə, daha gözəldir, daha əşəridir və biz sizi oyun dəvət edirik, xəlifə səviyyədir. Başlamaq Asiya. Hamı fəal iştirak edir, xüsusən də gənclər, institutlar ayrı-ayrılıqda və bu kişilər bağışlasınlar, bizim qadınlarımızdan da söz demək istəyənlər vardır. Ona görə mən bizim bu günləri elmimizin görkəmli xadimlərindən biri
fəlsəfə elmləri doktoru, professor, əməkdar, əməkdar elm xadimi, prezident təqaüdçüsü Zühri xanıma söz vermək istəyirəm. Salamlayıram. Allah həmişə xoş günlər qismət eləsin. Bu məclisin üzərdənlərdən, iştirak edənlərdən ümumiyyə sağ olsunlar. Allah bircə müharibədən, qismət edildi günlərdən xilas edəsin bu xalqı. Mən gələndə bura nəzərdə tutmuşum ki, onda elmi belə yığacaq olacaq. Ve esas terimlerdir. İnsanlar arasında, alimler arasında işlerinin uzlaştırılması ile hayata geçiyor. Bu bizim elimize vacibdir. Ve esas meselemiz vatan birliği, vatan elmine bir. Ne kadar birbirimize kömek edilse, o kadar başımızın ucalığıdır. Allah hafızı koşmak, can sağlığı versin, işlerimiz var, bunlar anlıyorum. Anlıyorum ki bizim akademiyanın rehberliği hususi fikir versin, evlerin uzlaşmasına, ailelerin işlerini koordinasyonuna. Bu çok vacil, çok sağlıklı. Teşekkür ederim. Bu zamanın şerefine her zaman müzikin buyursa bir saz harmasıyla. Bu tədbirdə iştirak etməkdən böyük məmnun hissiyatı keçiririk və arzu edirik ki, belə tədbirlər hücumuş olsun, tamamlı olsun və sizə başladığınız üçün təşəkkür edirik, o kollektivizi dəvət edirik, gözəl sal musiqi sizə qalar altında çəkdik, əvvədi olmur. Thank you.
Ispedin cari cari, ispedin cari cari, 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 cari cari
Ütaki karlı söz verin. Buyursun. Sözümü yok, onu da təbii ki, Arif müəllimi dəvət edəcək bura.
Mən birinci dəfə orada aqsaqqalımız Qəzəfər Paşayev var, oturmuşdu. Mən özümü həmişə olub, özümün aqsaqqalı hesab eləmişəm. Böyük bir insanı, şəxsiyyətdir. Və ona dedim ki, sizə söz vermək istəyirəm. Biraz etiraz elədi. Dedi, yox, Şamil müəllimə söz verir. Mən dedim, Şamil müəllimə dedi ki, o Qəzəfər müəllimə, amma ola işsə dəvət edirəm buraya. Eyni zamanda Arif müəllimə də dəvət edirəm. Çünki bu gün elmi sintezi, yəni burada bu məclisin mahiyyəti nədən ibarətdir? Mahiyyət ondan ibarətdir ki, bu məclisləri təşkil eləməkdə. Burada Elmlər Akademiyasının müxtəlif institutlarında işləyən insanlar, alimlər bir-birinə daha yaxın olsunlar, daha mehriban olsunlar, daha çox ünsiyyətli olsunlar. Arif müəllim, buyurun. Onların yəni söhbətləri, danışıqları, yəni bir-birindən münasibətləri bu gələcək əlaqələrin yaranmasında böyük önəm daşı, təməl daşı olacaqdır bu günləri. Çünki bizim həmkarlar təşkilatımız da bu yöndən çıxış edir. Təbii ki, Akademiyanın prezidenti Aşif Əlizadə, Aşif Əlizadənin böyük xidmətlərinin nəticəsidir. İsa müəllimin böyük xidmətlərinin nəticəsidir ki, bu cür tədbirlər davamlı olaraq bundan sonra keçiriləcəkdir və elm adamlarının bir-birini yaxından tanımasına, ünsiyyətinə, onların elmi potensialının birləşməsinə kömək edəcək bu tədbirlər. O mənada bu tədbir alqışlanmalıdır və təbii ki, söz ağsaqqalımız çox hörmət elədiyim, mən özümün ağsaqqalı hesab elədiyim, Qəzəfər müəllim, buyurun. Çox təşəkkür edirəm. Mən akademiyanın həyatında bu günü çox əlamətlər bir gün hesab edirəm. Yəni, mən belə bir gün görməmişdim akademiyanın həyatında. Bu bilmirsən, toydu, müsaddı və bu qədər adamı bir yerə yığmaq, belə şənlənmək, Allah bunu vuranları, yaradanları qorusun. Kəhəmrızın bayramınız mübarək olsun. Mən uzun müddət şərtdə işləmişəm və bir qənaətə gəlmişəm. Bu günlərdə mənim bir dostum Qazaxdandır. Mən də Tovuzdanım. Belə çıxır ki, onlar sünnidirlər, biz şiəyik. Zəng gəlib bir dostuna ki, gəl, qaban əti var. Yaxşı rayondan gəlib, bunlar şey var, deyirsən, nə danışırsan? Oruçluqdur, sən nə danışsan? Aşura günüdür, deyir, mən qalib tərəfdənəm. Bax, baxın ki, sünni şiə söhbəti də yoxdur. Bu bayramın özü də elə belə qeyd olunmalıdır, Qurban bayramı. Bu Qurban bayramı ona görə yaranıb ki, ona qədər insanı qurban verirdilər. Sonra başladılar heyvanları qurban verməyə. Buna görə niyə biz içki içməyək, niyə şənlənməyək? Bunun hamısının mənası var. Gərək bunlar olsun. Mən eşitmişəm ki, akademiyanın 50%-dən çoxu qadınlardır.